Ötən gün Ekologiya və Təbii Sərvətlər Nazirliyi işçilərinin peşə bayramı qeyd olundu. Artıq 20 ildir ki, qurum qarşıya qoyulan öhdəlikləri yerinə yetirir. Ümumilli lider Heydər Əliyevin 23 may 2001-ci il tarixli fərmanı ilə yaradılan nazirliyin əsas məqsədi ölkədə ekologiya Ətraf mühitin mühafizəsi, hidrometeorologiya, geologiya, meşəçilik və balıqçılıq sahəsində vahid dövlət siyasətini həyata keçirməkdir. Nazirliyin əsas iş prinsiplərindən biri də ölkədə yaşyıllıqların artırılması ilə bağlıdır. Firdovs Əliyevin sözlərinə görə, Ulu öndərin birinci dəfə hakimiyyətə gəldiyi ilk günlərdə Bakıda məxsus yaşyıllıq həddindən artıq az idi. Məs, ümummilli lider Heydər Əliyevin gəlişindən sonra ölkə ərazisində yaşyıllıqların salınması ənənə hallanmağa başladı. Ulu öndər hələ birinci dəfə hakimiyyətə gəldiyi ilç günlərdən başlayaraq 69-cu ildə Azərbaycan o çox gözəl bilirdi ki, Azərbaycan Bakı şəhərinə məxsusi yaşlılıq həddindən artıq az idi. Məhsul öndər 69-cu ildə bir dəfə hakimiyyətə gələndə və ondan artıq ənənə halını aldı. Yaşıllıqların salınması Dostluq Parkı kimi Şıxıf deyilən ərazidə hər 6-cı günlər onlar imeciliklər keçirirdilər və nəticədə yavaş-yavaş heç bir yaşıllığı, deyək ki, demə olar ki, olmayan bir Bakı yaşıllıqlara qərq olunmağa başladı. Tamamilə düzgedir. Məsul hökumət liderinin bu qurumu yaratmağında əsas məqsədlərdən biridir də ölcədə yaşıllıqların faizini artırılması. Bilirsiniz ki, Azərbaycan az meşəli ölkədir. Mövcud meşələrin qorunması bu qurum üçün prioritet sahədir. Nazir müavini qeyd edib ki, 2008-ci ildə prezident İlham Əliyevin təbşirığı ilə nazirliyin nəzdində yaradılan Landshaft Səhmdar Cəmiyyəti tərəfindən 4.5000 hektar meşə fonduna daxil olmayan ərazilərdə yaşıllıqlar salınıb. Hazırda bu işlər işğaldan azad edilmiş ərazilərdə davam edir. Tuz il ərzində bu mənfur düşmənlər orada ekosid yaşatmışlar. Höcəran prezidentimizin özü də qeyd etdiyi kimi 228.000 hektar sızməşən örtülü olan ərazinin 54.000 hektar artıq yoxdur. Yəni 54.000 hektar elə rəqəm olaraq demək deyil. Dünyada elə bir neçə ölkənin birlikdə meşə sərvətini bir yerdə yığsan o qədər eləməz. Və təbii ki, möhtərəm prezidentimizin qarşımıza qoyduğu hədəflərdən biri də azad olunmuş ərazilərdə yaşılıqların artırılması. Heç i̇şte, də təsadüfül böyük qayıdışın tərkib hissələrindən biri də həmin o ərazilərdə, azad olunmuş ərazilərdə yaşılıqların artırılması, mövcud yaşılıqların qorunması və artırılması və çox sevindirici haldır ki, biz bu illəri yaz əkin mövsümündə, yəni 9 martda e məşğuldan azad olunmuş o müqəddəs torpaqlardan Zəngiləndən başladı. Dünyanın mən deyərdim, dünyada e, çox az ölkələrdə Rusiyadan şərq çınarı. Şərq çınarı ansı ki, bunlar bizim böyük təbiət abidələrimiz idi. Afəsuslar olsun ki, o mənfur düşmənlər onları məhv etmişlər. Eyib yoxdur, onların əlindən o işgäl idi. Onlar mina basdırdılar, narkotik bitkilər əkdildilər. Biz isə Bu əraziləri sağlamlaşdıracağıq, ekoloji mühiti orada yaxşılaşdıracağıq və bütün dünyaya sübut edəcəyik ki, o torpaqların qanun, qanun sahibi bizlərik. Qurum rəsmisi deyib ki, Qaraqabğda görülən işlərdə Türkiyənin Çevrə və Orman Nazirliyinin də xüsusi rolu və dəstəyi var. O ki, qaldı, ötən gün Nazirliyin 20 illiyi münasibəti ilə Azərbaycanda ətraf mühitin və təbii sərvətlərin qorunmasında xidmətlərinə görə qurum əməkdaşlarının prezident tərəfindən təltif olunması məsələsinə ilk öncə mən möhtərəm prezidentimizə Minnətdarlığımızı, sonsuz minnətdarlığımızı, hörmət və etirafımızı bildirmək istədim. Bütövlükdə ekoloqlar ailəsi adından, çoxmilliy ekoloqlar ailəsindən bu şərəfə bizdə nəsib olduq, o cümlədən mən özüm də. Və fürsətdən istifadə edərək hörmətli prezidentimizə dediyim hörmət və etirafımızı bildiririk və mənim timsamında mükafatlandırılan digər həmkarlarımızın adından Yəni doğrudandır bu bizim üçün böyük fəxərə. Əslində qalanda biz öz borclu olduğumuz işi icra etmişik. Kiçik bizə nə tapşırıbsa bunu icra etmişik. Fabrikin vətəndaş olaraq məmurlara bizim borcumuzdur. Amma verilən bizim bu kiçicik əməyimizə verilən bu böyük qiymət təbii ki bizi daha səfərbər edir. Nazirliyin qarşiya qoyduğu hədəflər bununla bitmir. İstiqamət, növbəti tapşırıqları yerinə yetirmək və icra etməkdir.